Ombudsmandan Qriqoryanın Azərbaycana səfərinə reaksiya. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan Ombudsmanı Səbinə Əliyeva Ermənistan Ombudsmanı Kristina Qriqoryanın Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisinə qanunsuz səfərinə münasibət bildirib. Axar Azın məlumatına görə Əliyeva bildirib ki, Ermənistan Ombudsmanının Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisinə qanunsuz səfəri bir daha Ermənistan rəsmilərinin davamlı olaraq beynəlxalq hüquq normalarına hörmət etmədiklərini, regionda sülhə təhdid olan yeni münaqişə ocaqları yaradan milli ədavəti qızışdıran hərəkətlərə yol verdiyini göstərir. Bu qanunsuz səfər Azərbaycan-Rusiya prezidentləri və Ermənistan baş nazirinin 10 noyabr 2020-ci ildə imzaladıqları üç tərəfli bəyanatın müddəalarını kobud şəkildə pozmaqla yanaşır, qəsdən regionda vəziyyəti gərginləşdirir və Rusiya sülh məramlılarının fəaliyyətinə kölgə salır. Ermənistan ombudsmanına məsləhət görürük ki, regionda sülhə təhdid olan bu kimi qanunsuz hərəkətlərə yol verərək öz mandatına uyğun olmayan siyasi sifarişləri yerinə yetirməkdənsə, Ermənistanda yaşayan insanların kobud şəkildə pozulan hüquqlarının müdafiəsi ilə məşğul olsun deyə ombudsman qeyd edib.